Salam aleykum, kanalıma və videoma xoş gəlmisiniz. Kanalıma abunə olub like atmayı unutmayın. 1000 abunə olmağınıza çox az qalıb. Bu günləri yorumlara cavab videosu çəkirəm. Verdiyiniz suallara cavab verəcəyəm. İnəklər iştahla otlarını yeyirlər. İnəklər ən çoxu gecələr ot yem yeyirlər. Çünki səhər çağı sahəyə gedirlər. Bir dənə su içirlər, ondan sonra sahəyə gedirlər. Axşamüstü gələndə də həmçinin su içirlər və qabaqlarında yarı paçka ot olur, biraz ot olur. Necə deyirlər, atışdırmalıq olur. Ondan sonra gecə isə həm yem veririk, həm də bolluca ot veririk. Səhərə kimi yesinlər. İndi səhərə kimi bu otu qutaracaqlar. Atları da qurudur. Quru ot səpmişik atlarına. Biraz islatmışdılar. Ona görə quru ot səpmişik. Və ən çox verilən yorumlardan da biri paşa nə vaxt satsan, neçəyə satsan. Paşa satılmır. Qiymətini də bilmirəm. Açığı desəm. Paşa yeyir, yatır. Aha. Yeyir, yatır, dağıdır, sökür. Belə. Paşa ancaq günü belə keçir. Paşa sizcə neçə kilodur? Bu arada bunu da deyim. Bir yaş, bir həftəlikdir. Mənim ağlımda bir dənə çəki var. Görüm sizinki ilə uyğun gəlir, yoxsa yox. Paşa. Dəli paşamız. Və ən çox verilən suallardan da bir də inəklərin soyuğu olmurmu? İnəklərin soyuğu xeyr olmur. Çünki inəklər evə güclə gətiririk. Çünki soyuq havada çöldə qalmaq istəyirlər hətta. Həm də bura soyuq olmur. Düzdür, qabağı açıqdır. Amma atları quru olandan sonra qorxusu yoxdur. Çünki qabaqlarına bolluca ot və yem veririk deyə necə deyərlər, imunitetləri güclü olur. Və ən çox verilən sualda bunun qıçı necə oldu? Bunun qıçı düzəldi. Elə bil ki, qabaq qıçın dırnağını qopartdıq. Çünki təzə dırnaq gəlmişdir. Köhnə dırnaq qopma üzrə idi. Onu qopartdıq. Dərman vururuq. Demək olar axsamır. Biraz yüngülvarı daşdığı yenə girəndə yenə axsıyır. Otu yerə dağıdırdı. Biraz daşdığa falan girəndə yenə qabaqçı kimi axsıyır. Amma belə çox da axsamır. O bir videoda görmüşdünüz. Sahədə oturmuşdu. Evə gəlmirdi. Getməsəydim əgər evə gəlməzdi. Tapmayla tapardıq, amma səhərsi gün tapardıq.
İnəklər ot, kəpək, arpa yarması, belə yeyirlər. Ot, yem, bunlardan istifadə olunur. Düş yerə, düş yerə. Düş, sən al da düş. İndi səni axurdan çıxartmıyor. İnəklər bir müddətdən sonra içəriyə keçəcəklər. Yəqin Paşa buradadır. Limon da bəlkə burada qaldı, burada qalacaq. Bu Paşanın anası ilə bu düyə də bəlkə burada qaldı. Dəqiqdir. Amma bu bir də sürü lideri birinci içəriyə girəcəklər. Gərək içərini təmizləyib, dezinfeksiya edib, içəridə bağlayıb. Çünki doğmalarına az qalıb. Ən çox da sürü liderinin doğumuna az qalıb. Tam-tamına 1 ay, 2-3 gün belə. Və bir də dabaq ilə bağlı deyim. Dabaqda bizə bir qalıcı olaraq bunun qıçının axsamayı qaldı. Ondan qalan hamı yaxşıdır. Artıq 2 ay. 2 ay yox da 1 ay. Sentyabr, oktyabr, 2 ay keçib də. 2 aydır. Bir dənə onun qıçı biraz axsıyır. Şiddətlənmişdi. Yenə də azaldı. Biraz yenə də axsıyır. Ondan qalan hər şey qaydasındadır. Dabaqda baytarların köməyi ilə oldu. Onu da deyim. Baytarlarımız iynə, dərman, dezinfeksiya dərmanları falan dedilər. Çünki dabağın sırf müalicəsi yoxdur. Necə deyirlər, türkə sarə, sonra umteti gücləndirici dərmanlar falan. Vitamin də belə deyim. Vitaminlər vurdular. Limonun buynuzu qəribə çıxır. Paşadan qan gəlməyi var idi, bilərsiniz. O da düzəldi. Təxmini bir həftə falan qan gəldi Paşadan. İynə dərman vurdular. Düzəldi. Birinci dəfə də belə bir şey görürdüm. 4 ilin içində hələ də təcrübə yığa-yığa gedirəm. Hələ qabaqdadır nə olacaq bunlara. Yavaş-yavaş öyrənirik. Və 10 aydan sonra çiftliklə sağollaşıram. 10 aydan sonra artıq çiftlikdə olmayacağam. 1 il 6 ay sezonu başlayacaq. Və inəklər satılacaqmı? Bəli, satılacaq. 1-2 dənə, maksimum 3 dənə qalacaq ana bala. Ondan qalanı satılacaq. 2 dənədir. Əsasən 2 dənə qalacaq. Amma maksimum 3 dənə. Belə oldu, bəlkə də satmadılar. Bəlkə satdılar, bilmirəm. Amma Paşanı satıb gedəcəm. %100% Paşanı satıb gedəcəm.
Buduya da satılacaq böyük ihtimal. Bəlkə də satılmadı, çünki bala verər deyə saxlayarıq. Çünki süt baxımından yox, bala vermək baxımından. Çünki bunlar sağalmırlar. Bunun bazıları sağılmayıb, bu da sağılmayacaq, çünki qoymurlar. Vuran olurlar. Sonra neydən danışaq? Düvə, inək, dana alacaqsanmı? Bilmirəm. Böyük ihtimal yox, amma olsa olar. Çünki paşanın yanına alıb atmaq olar. Bir dənə balaca bir danadan falan 1-2 aylıq saxlamaq. O da olmaya da bilər, ola da bilər. 50%'dir. Və paşa üçün paşanın bir vaxtlar yanına dana gələcəkdi deyirdim. O dananı dabaq tutdu. Ondan sonra o dana getdi. Yəni hələ də qalıb, amma almadım sonra. Fikrimi dəyişdim. Fikrimi dəyişmədim, yox, fikrimizi dəyişdik evdəkilərlə. Mən çox vaxt sərsaqlar çiftlikdə olmuram. Ondan qalan bütün günü burada oluram. Paşa. Bir də bunu deyim ki, gərək çiftlikdə dana olanda 3-4 ay, 5 ay maksimum aylıq olanda sahəyə buraxıb bir ay, 2 ay, 3 ay sahədə fırlanandan sonra bağlamaq yaxşıdır. Bir dəfəni bağlayanda hədərə olur. Çünki paşa yaşında danalar var sahədə və paşadan üstündürlər. Çünki sahədədirlər hələ də. Tam da bağlanmayıblar, amma bağlanmayıblar daha doğrusu. Sahədə gəzirlər. Baxsan, paşa yaşındadır, paşadan böyüdülər. Yerlidir. Paşa kimi yerli danadır. Ona görə də sahəyə buraxıb sonra bağlamaq daha doğrusudur. Həm də elə də dəli olmurlar. Demək olar ki, otun yarısını yedirlər. Ən yaxşı dana Angusdur. Ət baxımından Angusdur, simentaldır. Daha da var, amma mənim ən xoşladığım Angusdan simentaldır. Montofon da yaxşıdır. Belçika mavisi də xoşlayıram. Belçika mavisinin rəngini çox xoşlayıram. Amma sırf saxlamaq istədiyim Angus və simentaldır. Gələcəkdə inşallah saxlaya bilərəm. Angus'un 6-7 aylığı paşadan böyük olur bu arada. 6-7 aylıq Angus yerli dananın bir yaşı boyda olur da yəni. Həm tez
çəki yollar, həm də çox yaxşı olurlar. Simental da həmçinin. Sürü lideri keçmiş videolardan izləyənlər bilər, çox arıq idi. İndi biraz özünə gəlib. Bunlar da həmçinin. İnəkləri də kökəldilər, maşallah olsun. Dabaqdan sonra kökəldilər. Biz inəklərin doğmaylarına bir ay qalmış falan yemə başlayırıq. Maksimum bir ayda başlayırıq. Amma bu il dabağa görə çox tez başladı. 2 ay, 2 aydı, 2 ay, 3 ay belə qalmışdı, başladı. Və özümüz kəsmədik. Çünki yeyirdilər deyə, qoy kökəlsinlər deyə verməyə davam elədik. Və nəticəndə yaxşı oldu. Biraz kökəldilər. Və inəkləri tapıb evə gətirmək çox çətindir. Çünki artıq noyabr, dekabrdır. Noyabrın sonları və dekabrda inəkləri tapmaq olmur. Çünki uzağa gedirlər. Apreldən avqusta kimi bizim bu tərəflərdə fırlanırlar. Avqustdan sonra isə digər tərəfdən getməyə başlayırlar. Amma noyabr, dekabr, yanvar, fevral aylarında isə bu tərəfə gedirlər. Yanvardan sonra isə evə tez gəlirlər. 3-də zətdə falan gəlirlər, 2-də. İndi saat 5-də gəlirlər. 5-5-in yarısı gedib gətirirəm. Evdə isə çox qaldıqlarına görə otu gecələr bolluca veririk ki, qoy iştahdan kəsilməsinlər. Bir də bunlar deyim ki, bunlar öz dəyərlərimizdir, bizdə böyəliblər. Bir yaş neçə aydır? 7-8 aydır. Belə olmalıdır. Yanvarın 10-u 2 yaşı olacaq. Fevraldır. Fevralda da deyəsən bunun 2 yaşı olacaq. Yanvarın axırlarında. Təxmini yadımdan çıxıb gərək baxam deyəm. Amma bunu dəqiq bilirəm ki, yanvarın 10-u olub. Yanvarın 10-u 2 yaşı olacaq. Həm də o hərəfələrdə doğacaq. Bunun isə 2 yaşı olmamış doğacaq. Qatar keçir. Səsini eşidirsiniz. Və yavaşdan videonun sonuna gələk. Like atıp abunə olmayı unutmayın. Sağ olun. Görüşənədək.